Salam, hörmətli izləyicilər, xoş gördük sizi Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə bu mulart ördəkləri haqqında danışmaq və bir neçə məlumatı vermək. Yəni, bilənlər bilir bu mulart ördəkləri nədir, bilməyənlər üçün bu roliki düzəltdim və məlumat vermək istəyirəm. Çünki YouTube-da çox videolara rast gəlinir, mulat haqqında düzgün məlumat vermirlər müəyyən insanlar. Müəyyən deyəndə, yəni bir insan var, bir xanım var, odur, elə hər dəfə lal ördəyini görsək, mulatdır, mulatdır, yəni düzgün məlumat vermir. Onun üçün mən bu mulat haqqında danışmaq istədim. Deməli, əziz izləyicilər, mulart ördəkləri nədir və bunları necə əldə edirlər? Deməli, mulart lal ördəklə qışqıran ördəyin balası, bax, bu mulart olur. Yəni, lal ördəklə qışqıran ördək tütləşəndə ondan alınan bala mulart olur. Necə ki, bu sözümü də götürüb kopirovka eləyiblər, danışırlar. Necə ki, o eşşəklə atın balası qatır olursa, bax, lal ördəklə qışqıran ördəyin də balası, bax, belə mulard olur. Yəni, bu mularda gibrit olur. Bilirsiniz ki, lal ördək yağsız olur, ancaq çox ət verir, qara tikələri çox olur. Qışqıran ördək isə o səsli ördəklər yaxşı yağlı olur. Və onunla, lal ördəklə qışqıran ördəyin qarışmasından bu mulard alınır. Bu mulard isə lal ördək kimi yaxşı ətli olur, qışqıran ördək kimi də yağlı. Yəni, çox dadlı olur. Hətta xarici ölkələrdən, misal üçün Amerikada zatda bu lal ördəyin erkəkləri ilə Pekin ördəkləri, bilirsiniz ki, çox yumurtda verən olur. Onları bir yerə salıb və onlardan bala götürürlər. Satışa da, yəni həm çəkisi çox olsun, deyə mulatlar çox çəki verir. Həm çəkisi çox olsun, həm də əti dadlı olsun deyə, bax, belə mulatları hazırlayıb və satışa verirlər, yəni. Həm diri halda, həm də ki, kəsib, təmizləyib ət kimi mulatları verirlər. Çünki bu xeyir edir onlara, çəki baxımından mulatlar həm çəkisi çox olur, həm də tez yekəlir, kim lal ördək. Və bir də bir şey deyim, mulart, bunlara nəyə görə mulart deyirlər? Çünki Amerikada, bunu ilk dəfə Amerikada bu cinsi, belə deyərdim, bu gibriti daha doğrusu düzəldiblər. Deməli, mulart qışqıran ördəkdir. Biz onlara səsli qışqıran ördək deyirik, o pikinə, başqir, rə. Amerikada isə onlara mulart deyirlər. Lal ördək isə biz lal ördək deyirik, onlar muskus duck deyirlər, yəni muskus ördəyi, muskusnaya utka Rusiyada da deyirlər və bu ikisinin düzəlməsindən, yəni mu muskusnay ördəyin adı, mu oradan götürür, malart da o qışqıran ördəkdə manı götürüblər, lart. Axırı lart, yəni mu, muskusnu ördək, lart da qışqıran ördək malardın dalını götürürlər və bir yerdə mulart eləyib və ona bu adı qoyublar. Yəni, bax, bu ad ona görə belə mulart adlanır. İndi çoxları məlumat verir, amma düzgün də məlumat vermir, çünki lal ördəkləri görsədirlər, baxsan ki, balası belə olsun, lal ördək seçilir. Elə deyilər, mulartdır, mulartdır. Yəni, ağızlarına düşübdür bu mulart sözü, eləcə deyirlər. Bir şey deyim ki, bu mularda almaq ev şəraitində çox çətindir. Əgər siz həyətdən, misal üçün, lal ördək saxlayırsa erkək və 2-3 dənə də tişli var və 2 dənə də pekin, nə bilim, başqir, o qışqıran ördəkdən salsız yanına və düşünürsünüz ki, onlardan olan ballar mular da olacaq. Bəli, olacaqdır. Ancaq lal ördəyin erkəyi, əgər onun fələləri olsa, o heç vaxt o qışqıran ördəklərə yaxın getməyəcəkdir. Öz fərəsi ilə sütləşəcək. Ancaq ki, məsələn, lal ördəyin erkəyini götürüb qışqıran ördəklə bir yerə salırsınız və onun fərəsi yanında olmur, o məcburiyyət qarşısında qalıb qışqıran ördəklərin yanına gedir. Tütləşir və o şəraitdə, onda bu mularda almaq olar. Yoxsa mularda almaq çox çətindir. Elə ördəkləri bir yerə buraxdırsa, ondan tütləşir, bu bundan tütləşir, lalla qışqıran tütləşir, mularda alınacaq. Yox,
almaq çətindir. Sadəcə elə ağızlarına nə gəlir danışırlar, ay bu mulartdır, mulartdır. Lal ördəyi göstərib mulart deyib bir çox insanları da karıxdırırlar. Ay mulardı, lal ördəyi məsəl üçün fərəsini tutanda səs çıxardı. Ancaq mulart erkəkləri çıxartmır. Və bunlar da elə tuturlar onlar ördəyin fərəsini səs çıxardır fərəsi. Deyir mulartdır, mulartdır. Düzgün deyil, yəni düzgün məlumat vermirlər. Lal ördəyin fərəsi səs çıxardır. O mulart deyil. Mularda almaq çox çətindir. Yəni onun üçün deyirəm ki, bir çoxları burada səhv məlumat verirlər. Onun üçün də mən bax bu roliki hazırlayıb sizin ixtiyarınıza vermək istədim. Yəni siz əgər bazara getsəz, qarşınıza məsələn satıcı desə ki, bu lal ördəkdir, inandırım sizə lal ördək olacaq. Çünki mulardı bizdə belə deyərdim, almaq, yəni o balanı istehsal eləmək çox çətindir eləmək. Ona görə aldığınız elə ördəklər təmiz lal ördəkdir. Yəni mulardan səhv salmayın. Mularda almaq çox çətin olur. Yəni düzəltmək də belə deyərdim, əldə etmək. Yəni sizi bu YouTube-da olan videolar, o xanımın yaydığı videolar çaşdıra bilər. Ay belə deyə başı qara olan mulardı, nə bilim filandı, beşmək mulardın dimdiyi yekə olur, lalın ki balaca olur. Yalan söhbət, ay nə bilim lalın ki qırmızı olur, muraldın ki salır. Bax görürsüz də şəkildə də özünüz görürsüz ki, bax bunlar mulartdır və dimdikləri nə rəhdədir. Yəni çəhrayı rəhdə. Mulart deyil olur, lal da. Yəni arxeyn olun. Aldığınız ördəklər 100% yox, 1000% lal ördəkdir. Çünki mulardı yenə deyirəm, düzəltmək ev şəraitində çox çətindir. Ona görə belə deyərdim, deyilən sözlərə inanmayın. Valla düzgün məlumat vermirlər. Bax belə əziz izləyicilər, yenə də nə qaranlıq qaldısa kommentariyalarda yazın, rəylərinizi bildirin, suallarınızı verin. Mən də çalışacağım ki, sizin suallara canla başla cavab verib, az da olsa sizə kömək əlmi uzadam. Yenə də hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videolarımıza like qoyun və bizi izləməyi unutmayın. Mən də hər gün yeni-yeni bir videoyla, belə maraqlı videoyla sizin görüşünüzə gələcəm. Hər kəsə təşəkkürlər, çox sağ olun.